Deməli belə, əziz izləyicilərim, bu da Füzuli rayon Qarabulaq, Qaraməmmətli, necə edim? Qulağır. Qaraməmmətli kəndinin Qarabulağı. Mahnı qoyasam, alınmadı. Zərər yox, tarixçi deyiləm, onsuz hamı bilir, amma həvəskər vətəni sevən bir müəllimə. Deməli, buradan təbii, bax, dağlardan, nə bilim, çəkilir, süzülür, oradan axır gəlir, bax, bura, buradan da bulaq kimi bu insanlar doldurur. Doldur görüm, zəhmət olmasın. Bax, belə. Çox qəşək, təbii suyu içməli, yodu, karbohidratlar, minerallar, sonra zülallar, yağlar, hamısı içindədir. Yodu. Ən keyfiyyətli su, bəli. Gəlib mənbəyini tapmışıq. Mən səbəb bilməm haradan, daxil mənbəyini tapmışıq. Bu nəfəz mənbəyə Kürdəmirdən gəlir. Kürdəmirdən gəlir, 100%. Hə, çox qəşək, nuş olsun. Mən xoş gələn yer bax bu hissələr oldu. Əziz uşaqlar, inşallah sağlıq olsun. 18 yaşınız olsun, sevimlilərim. Sizlərlə belə maşın tutaram, ekskursiya kimi, gəzmək kimi gəlib bax bu yerləri. Sürücü də mən olur. Bir ülkün seçimdə olan olur. İndi mən şagirdlərim bunları görəcəklər. Videoları deyəcəklər, ay müəllimə, yenə getmişsiniz Füzuliyə, biz aparmadınız. Çəkirsiniz yenə. Yenə çəkirsiniz, hə. Hə? Çəkirsiniz yoxsa? Hə, çəkirsiniz. Əsəs də siz deyin. Yox, elə söz deyilə bilməz, Allah. Hə, yaxşı. Boynu bağlayayım. Hə? Yaxşı.